Bura Suriyanın İdlib şəhəri deyil, bura Tərtər rayonu Şıxarq qəsəbəsindəki məcburi köçkünlər üçün inşa olunmuş yaşayış kompleksidir. Sadəcə olaraq qarşı tərəf bu yaşayış binalarını və infrastrukturu görün nə hala salıb. Bura dağılan mənzillərdən yalnız biridir. Bu gördüyünüz ərazi mənzilin giriş otağı, bura qonaq otağı. Bura isə mətbəx olub. Amma bunların heç birindən artıq əsər əlamət yoxdur. Bura isə başqa bir binanın girişidir. Pilləkənləri qaldırıq. Amma görürsünüz, bu əraziyə də mərmi isabət edib və buralar da dağılıb. Deyirəm ki, biz hazırda çəkiliş apardığımız vaxtda, əgər səsləri eşidirsinizsə, qarşı tərəf yenə bu qəsəbəni ateş altında saxlayır və nədənsə məhz mülki insanların yaşadığı bu qəsəbəni darmadağın etmək istəyir. Təəssüflər olsun ki, biz çəkilişimizi yarıda saxlamalıyıq. Çünki artıq burada çox ciddi təhlükə var. Və biz sizə dağılmış binaların hamısını göstərə bilmirik. Çünki çəkiliş etmək həqiqətən də mümkünsüzdür. İndi çalışacağıq ki, qarşıdakı günlərdə sizə burada dağılmış binalar haqqında tam məlumat verək. Gedək, Elşad. Üstünü çək buradan. Sən bura göz qabağıdır. Bura qabağına bunlar qayıracaq. Yox, qabaq bizdir. Sənə bir şey olmadı. Namik. Heç nə yoxdur. Çıx buradan. Tez elə. Bax, maşınımız da nə günə düşdü, bax. Tez elə. Tez elə, çıx buradan. Tez elə. Baxın. Sürücümüz də üzündən yaralı. Tez çıx. Vurdular bizim vurdular. Maşınımızı vurdular. Bax budur. Bu erməni vandallığı, bu erməni barbarlığı. Mülki insanlar bax bu cür ateşə tutulur. Biz həyatımız bahasına bax. Bax bu yaralanıbdır. Yaralını götürək maşını. Tez otur. Tez. Gəl, otur maşına. Tez elə otur qardaş. Yaralanıb, buyur Namik. Sola tez elə. Sür. Tez elə. Tez elə. Ha burada da yaralanıb. Sür. Kimdi burada? Sən görə burada da yaralanıb. Sür. Qadana gəlsin. Təkər partlayır. Sür.
Pencere niye gidiyorsunuz? Gel, gel, gel. Ne yapardın ha? Bu ne olur ha?